Buyurun. Mən Göygöl rayon Nadir kənd tam orta məktəbin sinif müəllim, ibtidai sinif müəlliməsi Hüseynovə Nahidə. Mənim bugünkü şikayətim həmin məktəbin direktoru Verdiyev Vilfar xanımdan, Vilfar müəllimədəndir. Vilfar müəllimə pandemi bildik ki, 2019-cu, 2020-ci ildə pandemiya dövrü olduğuna görə dərslər onlayn şəkildə keçirildi. Mən ibtidai sinif müəlliməsi olduğuna görə məndə məktəbə hazırlıq qrupu var idi. Həm məktəbə hazırlıq qrupunda mən onlar şəkildə dərs keçməyə qoymadı. Vilfar müəllimə məndən hər ay maaşımı tələb etdi və məcburən məndən maaşımı aldı. Mən o sinifdə onlayn dərs tədris etmədim və fevral ayında hamı bildiyi kimi əyanın tədris başladı və mən öz dərsimi keçməyə başladım. Fevralın maaşını aldıqdan sonra Vilfar müəllimə məndən yenə həmin o sinifin maaşını tələb etdi, mən vermədim və bu zaman demək olar ki, böyük məktəbdə qalmaqal yarandı və bütün bu məktəb kollektivi mənim bu günlərsə, mənim yanımda əyləşən məktəb kollektivi də Vilfar müəllimdən demək olar ki, hamımız narazıyıq. Onun yığdığı rüşvət artıq bizi cana yığıbdır. O öz baş, çox, məktəbdə çox böyük özbaşınalıqlar edir, müəllimləri təhqir edir. Bir dəfə iclas elədi. Bir gün iclas elədi. Mən də dedim ki, müəllimə, siz çox qəddarsınız, insafsızsınız. Bizə qarşı yəni insafsızlıq edirsiniz. Dedim, Hitler də qəddar olub, Heydər Əliyev də qəddar olub. Mən də onlar kimi sizə qəddarlıq edib gözəl bir sistem qurmuşam. Yəni ümummilli lider Heydər Əliyev. Bəli, dedi ki, Heydər Əliyev də qəddar olub, Hitler də qəddar olubdur. Yəni siz özünüz deyib bilirsiniz. Onlar qəddarlıqda, yəni hakimiyyətdə qalıblar və davam ediblər. Mən də həmin qəddarlığı davam etdirərək həmin bu hakimiyyəti yaxşı bir yola çəkəcəm mən də. Bizdə də belə bir sual yarandı ki, biz Hitlerdən Heydər Əliyevi bir səviyyədə görmürük. Yalnız Atatürkdən biz Heydər Əliyevi bir səviyyədə görürük. Siz nəyə görə məsəl üçün belə bir qəddar bir insanı bizim faşisti, yəni Heydər Əliyevdən bir səviyyədə görürsünüz. Deyir, belə qəddar olmalısınız ki, öz vəsab borcunuzu ciddi yerinə yetirəsiniz. Yəni, qarşınızdakını qorxutmalısınız, ciddi yanaşmalısınız ki, vəsab borcunuzu yerinə yetirə biləsiniz. Belə çıxır ki, yəni bizim hakimiyyətdə olan prezidentimiz mərhum Heydər Əliyev deməli, bu qəddarlıqdan deməli hakimiyyəti əldə saxlayırmış. Belə çıxır da onun deməklə, onun danışdığına görə ki, onun savadı daha yüksəkdir. O elə bir yüksək savada malik olan bir yəni rəhbər, belə bir nə tədim, düzgün olmayan biz müəllimlərə yol göstərdi. Bəs biz uşaqların hansı yolu göstərdik? Bu qalmadanlardan sonra biz 20 nəfərə qədər demək ki, müəllim kollektivi, öz müəllim kollektivi şikayətimizi rayon prokurorluğuna, baş prokuror Kamran Əliyevə bildirdik, Emin Əmrullayevə müraciət etdik, bildirdik və oradan bizə yazılı surətdə şikayətlərimizə cavab olaraq gəldi ki, bu işi baxılması üçün rayon Göygöl rayon prokuroru İlqar Hacızadəyə həvalə olunubdur. Biz İlqar Hacızadəyə yazılı surətdə öz şikayətlərimizi bildirdik, amma üzərindən 6 ay müddətində vaxt keçibdi, izahatlarımız alındı, biz 6 ay müddətində vaxt keçibdi, amma biz demək olar ki, işimizlə əlaqədar heç bir qərarı ala bilmir və heç bir nəticə də görmədi. İndiyə qədər də Vilfar Verdiyeva demək olar ki, öz başınalığını məktəbdə həyata keçirir. Siz o pul yığmağı ilə bağlı baş prokurorluğa müraciət eləmişdir? Bəli, bütün faktları da vermişik, bəli. Bəs nə qədər pul yığırdın? Bax, mən hər ay 200 manat təhsilən verirdim. Əlavə nəyəsə yığdıqlarından başqa. 4 ay məni sinifə buraxmadı. Elə ondan sonra başladı bu qalıbanqalarda. İnformatikalardan hər ay alırdı. Hər ay informatikalardan alırdı. 200 manat vermədi yemək görə. Sən sinifdə uşağın içindən. Sinifdə məni gəldi uşaqların içində. Sinifdən çıxartdı, dərsə buraxmadı ki, pulu verməlisən. Məktəb ilə vəzifələr gəlirdi məktəbə. Məktəb ilə vəzifələr. Bizdən pul yığırdı hamımızdan. Biz ona görə pul verdik. Nə qədər yığırdı? Hər gün gələndə 3 dəfə gəlmişdi, o gələn vaxtlar 3 dəfə məktəb ilə vəzifələri gəlirdi. 15 manatdan axırıncı səfər pul yığıb. Bir də bizdə virtual məktəb var idi. Virtual məktəbdə dedilər ki, elə bir keçəndə biz heç nə bilmirdik də, təzə-təzə gəlirdik. Sentyabr açılanda dedi ki, siz virtual məktəb keçməyirsiniz, ona görə mütləq hamınız gətirin, 20 manatdan pul verin. Mən onu özüm həll eləyəcəm təhsil nazirliyindən. Biz də hamımız 20 manatdan pul verdik ki, bu təhsil nazirini həll eləsin.
Və bizi, yəni heç kim şikayət eləməz. Sonra biz virtual məktəb öyrəndik, dərsimizi keçdik. Yəni bilmirdik də, aydın məsələ, bütün Respublika üzrə bu problem var idi. Əndirici pandemiya başladı. Sentyabr deyil, birinci. Martda pandemiya başladı, aprel, may ayı bizdən 2 ay pul aldı. Məktəbin təmirinə bağlı necə? Yox. Məktəbin təmirinə bağlı. Ayıq yoluna. Ayıq yoluna valideyn iclası elədi. Valideyn iclasını valideynlər deyil. O deyil, o qız qoydu. Kimin imkanı çatdı, verdi. Bilmirəm nə qədər pul yox. 600 manata yaxın pul yox. İndi də onu demək ki, yəni sonra bizə yəni ki, düzəltdi. Mən getdi xaricə, sonra burada gəldi. Dedi ki, mənim pulum yoxdur. Beləcə dedi bizim yanımızda müəllimlər yanında. 600 manatdan həm müəllimlərdən yığmışdı, həm müəllimlərdən var, elələrdən də verim var. Dedilər vermişəm, müəllimlərdən də verim var. Müəllimlərdən dedi ki, əsas odur ki, məktəbimizin yaxşı. Həmin 600 manatı öz istirahətə gedəndə həmin elə pul yığıldı. Ondan sonra həmin yayı Almaniyaya getdi. Xarici ölkəyə getdi. Sonra sentyabrda gəldi, dedi ki, mənim pulum yoxdur. Sonra məsələn Arif müəllim bir də məktəbin uşaqlarına bir yerdə şlan qaldılar, nəsə, məktəbin uşaqlarının arıq məlum yeri qazdı, bir dənə şlan çəkdilər, elə bir yol hazırladılar, elə bir su çəkildi. O da oğlanlar tərəfə çəkildi, yəni. Bir par müəllimənin küllü miqdarda pulu məktəbdə müəllim səməsinin tək onunla bağlı yox, hətta müəllimləri çox ağır səviyyədə təhqir eləməyi, həddən artıq müəllimlərin geyimlərini lağa qoymağı, valideynlərin içərisində hətta bu təhsildə özü sübutunu tapdı, valideynlərin yanında müəllimləri təhqir edib himini bilməməyi, müəllim, yəni bağcı bir bağcı uşağı himini bilir, ancaq müəllim deməli himini bilmir. Həmin onun əsasında valideynləri inandırmışdı ki, müəllim himini bilmədiyinə görə mən məktəbin həyatında uşaqlara himin öyrədirəm. Və hətta demişdi ki, savadsız müəllimlərdir, uşaqlarınızı məktəbdən yayındırın, burada lazım deyir təhsil almaq. Mən özüm burada yeni bir gənc yaradacam, deməli sistem quracam. Bu sistemlə bağlı da deməli belə bir söhbət elədi ki, Mən də köhnə Məktəbin köhnə direktoru, yəni keçmiş direktoru, direktorunun qızı, yəni dəfələrlə mətbuata da hətta sızdırıb bunu, yəni mətbuata deyəndə sosial şəbəkələrdə haqqımızda danışılır. Güya ki, bu işləri törədən, yəni bu işlərin başında duran mənəm, çünki bu elə bir vəziyyət yaradıb, elə bir insanların, belə deyəndə, Əhatəsində yığıb ki, yəni güya ki, mən onun yerində gözüm var. Yəni mən direktor olmaq istəyirəm. Yəni bütün valideynləri də hətta inandırmağa çalışıb ki, köhnə direktorun qızıdır bu işləri qaynadan. O istəyir ki, özü direktor olsun, ona görə məni belə bir vəziyyətdə saxlayıblar. Amma əslə belə bir şey yoxdur. Çünki mənim anam 30 ilə yaxın məktəb direktoru olub. Həmən direktorundan özü öz xahişindən ərizəsini yazıb çıxıb, hətta çıxandan sonra 4 il anamın yeri yəni boş qalıb. Həmən direktorun vəzifəsi boş qalıb. Yəni əgər mən elə bir şey olsaydı, həmən vaxtda yəni özüm direktor keçərdim. Yəni əgər bunun dediyinə. Amma mən əslə elə bir şey heç vaxt düşünməmişəm. Heç direktor olmaq indi də heç bir vaxtda olmaq fikrində deyiləm. Amma bu hamının yanında artıq belə bir insanların beynində fikir formalaşdırır. Yəni belə. Hətta deməli müəllimləri şəxsən mənim özümü, yəni bir çox müəllimləri, yəni çox bundan deməli bu işlə bağlı, rüşvətlə bağlı mən özüm dəfələrdən şikayət eləmişəm rayona. Bu işə baxılmayıbdır dəfələrdən və məcbur qalmışam onun dediyi qiyməti 500 manatı məcburiyyət qarşısında mən ona vermişəm. Ancaq tam 500 manatı verməmişəm də hissə-hissə vermək şərtinə razılaşmışam. Hətta bizim bu katibə, deməli, Lülpar müəllimənin katibəsi, hətta o da, onu da bezdirərək, bu işdə onun da narazılıq olduğunu görür, onu öz uşağından hədələmişdi. Deməli, bu yalnız tək müəllimi təhqir eləməkdən yox, rüşvət yığmaqdan yox, hətta başqa bir şeylərdən uşaqları hədələyir. Necə uşaqları hədələyir? Yəni ki, sən öz uşağından qorxursan ki, sən onun başına nə gələ bilər? Bəli, belə bir şeylərdir. Yəni, o insan çox qorxulu. Yəni,
Her səviyyədə, yəni hər şeyə əl atır, hər bir şeyə əl atır. Ona görə də bəli, ona görə də biz çox xahiş edirik. Həddən artıq bu işə baxmadıqlarına görə biz həddən artıq xahiş edirik. Ən əsas biz Mehriban xanıma, prezidentimizə müraciət edirik. Həddən artıq bizim bu işə baxsın və bizi bu işlə bağlı bizə gələndə dedi ki, pul yığmıram, mən qanunla işləyəcəm. Yəni pulla söhbət olmasın. Bir ay keçəndən sonra başda dedi ki, yox, məni rayondan sıxışdırırlar. Mən aparıb pul verməliyəm. Birinci ayda pulun katibəsi yığdı. Yəni müəllimə gətirdilər, katibəyə verdilər, yığdı. Sonra katibədən rüşvət istədiyinə görə katibə ilə dalaşdı. Katibə yığmadı. Yəni heç kim yaxın durmurdu pulu yığmağa. Sadəcə olaraq müəllimlər gedib yavaş ki, hərəsi hər dəfə biri gedib öz otağına girib pulu verəndə hamısını çıxardırdı ki, heç kim pulla mənim otağıma girməsin. Bura verin. Yəni ki, biz onun əvvəlki otaqda otururuq. Bura verin, siyahıya yazılsın, siz mənim otağıma girməyin. Onun sonra da belə narazılıq yəni, mən dedim, mən yazmaq istəmirəm. Sadəcə ona dedi ki, işləmək istəyirsənsə də yazmalısın. Mən dediyimi eləməlisin. Mənimə gətirdilər, pulumu verirdilər, mən də siyahıda mənimdən adını qeyd edirdim. Verdikləri pulu yazırdım, ondan sonra da pulun hamısını sahib siyahının arasına qoyub ona verirdim. Müəllimə nə qədər yığırdılar hər müəllimədə? Hər ay olur, hər müəllim baxırdı, özləri danışırdılar, kim necə verir, onu mən bilmirdim. 10 manat da verirdilər, 15 də verirdilər, 20 verən də olurdu, özünə verənlər də olurdu. Yəni şəxsi danışır, özünə verənlər artıq böyük summanı verirdilər, böyük haqqı hesab 200 manat. Çünki özünə verənləri heç vaxt mən bilməmişim. Sadəcə olar bu müəllimlərin çoxluğu 10 manat, 15 manatı gətirirdilər, mənə verirdilər. Mən siyahıda yazırdım, siyahının arasında pulu qoyub aparıb özünə verirdim. Bəs kartı. Verməyənləri də siyahıda özü görürdü də. Ondan sonra verməyənləri də başlayırdı təhqir eləməyə, ya da hansısa da yoldan incitməyə. Bəs direktorun elə müəllim işçilərin orada kartı var mı direktorlar? Bəli, bir işçiləri yox, işçilər, müəllim işçilərinin yox, kartı yox. Sadəcə olaraq saatda hansısa da müəllimin adına yazılır. Müəllim maaşı alır, gətirib verir. Müəyyən miqdarı hesablanır, nə qədər düşür o sahada. O pulda park verirlər. Kart ocaqçılar. Ocaqçının kartı var, texniki işçilərin. Texniki yani orada, texniki işçilərin kartı onda olub da. Bəli, 2 ilə yaxın onda olubdu texniki işçilərin. Ocaqçının kartı onda olub, bir dənə kartı olub. Ocaqçı nə vaxt çıxıb işdən? Ona da 6 ay işləyirlər, noyabrda işlə girirlər, bir də aprel ayında, yoxsa mayda işdən azad olurlar. Elə bir iki kış sezonu onları mənimsəyibdir. Kart onda olub. Bir limpa verdi ona. Orada onların işini siz görürdünüz, elə mi? Bəli, təsəvvür edirəm. Mən görürdüm, onda pulunu özləri götürürdü. Bircə Sayadova elə bir Cəmalənin kartı verdiyi bir informasiya müdür. Sizin kartınız da onda olubdur, yoxsa? Yox, mənim özümünki yoxdur. Nəvəmdən də bağlı şikayətim var, limpa verdiyi var. 5 yaşında da oxuyubdu həmin məktəbdə. Birinci sinifə də həmin məktəbə qəbul olub. Pandemiya əlaqədar biz məktəbə getmədiyimiz devirdə müharibə düşdü. Sonra noyabr ayında onlayn dərsə başlayandan sonra biz jurnal yazmırdıq. Jurnal yazanda məlum oldu ki, yəni dərsə gələndə, jurnalı yazanda məlum oldu ki, bu uşağın adı jurnalda yoxdur. Mən də sinif rəhbərinə müraciət elədim, dedi ki, mənə Lilpar müəllimə bu siyahını verib, bunu da yazmışam. Sonra biz şikayət eləyən vaxtı, o da araşdırıldı. Araşdırılma nəticəsində məlum oldu ki, başqa məktəbdə, bu uşağın adı başqa məktəbdə özü geçirdi. Burada oxuyur. Özü amma bizim Nadil məktəbində əyləşibdir sinifdə. Hansı məktəbdə oxuyur onda, hansı məktəbə yazıblar adını? Hacı Məlik adlı məktəb var, kənd məktəbidir. Onun da adı orada gedir. O uşağın adı orada gedir, amma sizin məktəbdə dərs edir. Məlum olubdur ki, həmin məktəbdə. Sizin nəvəzin adı, familiyası, atasının adı? Sayadova Leyla Elçin qızı. Mən bunu müəllimdən, direktordan soruşanda dedi ki, o da elə bir şey deyil. Amma halbuki biz maraqlananda gördük ki, orada yəqin ki, nə səbəbə ki, bu uşağın adını ora yazıb bilmədik. Yəni, onu onlayna da qoşula bilmirdi dərs vaxtı, yəni onlayn dərslərə bu uşağı sala bilmirdik. Ola bilmədiyinə görə. Siz bu məsələ ilə bağlı Təhsil Nazirinə müraciət edirsiniz? Bəli, Təhsil Nazirinə demişəm, Təhsil Şöbəsinə demişəm şikayətimi, prokurorluğa da izahatda yazmışam, bir çox yerlərə demişəm. Yəni bunu
bütün müəllimlərin şikayəti kimi bu şikayətə də baxılmayıbdı. Amma deyirlər ki, araşdırılıb, sənəd gəlib, daha doğrusu bildiyimizə görə hansı müəllimdən gəlib. Aynen. Amma valideynin xəbəri olmadı. İndi sizin istəyiniz nədir? Bizim biz birbaşa buradan İlham Əliyeva müraciət edirik, Mehriban xanıma müraciət edirik. Bir də ki, bizim bu işlə bağlı prokurorluqda bizim bu işə baxılmadığına görə, qərarımızı vermədiyinə görə, deməli, biz çox xahiş edirik, yuxarı orqanlardan çox xahiş edirik ki, bizim bu işimizə baxılsın. Hətta biz bu qədər müəllim deyilik, çox bir 25-ə yaxın müəllimimiz var idi. Bu belə bir səbəblərə işə baxılmadığına görə, belə haqsızlıqlar olduğuna görə müəllimlər deməli ruhdan düşmüşdü və yenə necə deyim, inanmadılar ki, yəni ki, biz bu işi haqqına deməli yerinə yetirilsin. Ancaq biz çox xahiş edirik bu işə dəqiq baxılsın və hər şey öz yerini tapsın.